Birincisi, Sərhəddə yaranan istənilən toqquşmaya qarşı reaksiyamız sərt olacaq. Bu, İndiyə qədər amma təmkinlə davranırıq. Hələ ki, təmkinlə davranırıq, amma hər şey bir həddə qədərdir. Beynəlxalq konyunktura var, sözsüz ki, hadisələr ilin sonundan sonra fərqli istiqamətə gedə bilər. İkincisi, bizim tələblərimiz getdikcə artacaq, səhlik dərəcəsinə görə də artacaq. 2023-cü ilin sonuna kimi biz deyirdik ki, Qarabağda pozzona var, separatçı xunta var, onlar oradan çıxarılmalıdır ki, biz sülh müqaviləsini imzalamaq üçün mümkün şərait əldə edək. Ondan sonra biz digər məsələlərin şahidi olduq. Ermənistan konstitusiyası dəyişilmir, biz bunu görürük. Paşinyan dediyindən bu qənaət formalaşır ki, hələ onlar 2027-ci ilin əvvəlində yeni konstitusiya qəbul edə bilərlər. ATƏT-in Minsk qrupunun iki tərəfli qaydada müraciət əsnasında ləğvi daha da bundan sonra Azərbaycan tərəfindən qabardılacaq. Cərimitasiya demarkasiya məsələsində biz açıq aydın şəkildə özümüzü 91-ci il sərhədləri ilə buxovlamaq istəmirik. Orada bir uzun proses olmalıdır. Orada ola bilsin 60-cı il, 50-ci il və digər xəritələr də istifadə oluna bilər. Kommunikasiya xəttlərinin açılmasında bizim bu məsələni indiki mərhələdə gündəmdən ikili qaydada çıxartmağımız ona dəlalət edir ki, Paşinyanın o çox haqqında danışdığı sülh yol kəsişməsi ideyası da reallaşmayacaq. Çünki onun əsas arzusu bu sülh anlaşması kontekstində kommunikasiya xəttlərinin açılmasıdır. Biz isə demişik, Zəngəzur bizim şərtlərimiz açılmadan heç bir şey açılmayacaq. Ona görə də tələblərimiz sərtləşəcək. Bu proseslər biraz da dalana dirəməyəcək. Bizim üçün bu istiqamətdə böyük bir problem yoxdur. Bunun mənfi tərəfi odur ki, bu Qafqazda bizim qurmaq istədiyimiz o sülh evinin yaranması prosesi daha da uzanır. Amma məsələlər hansı istiqamətdə gedir? Tamam ki, Zəngəzura biz bir pauza vermişik. Bu gələcəkdə həll olunacaq. Özü də ki, orada hadisələr çox müxtəlif istiqamətlərdə də inkişaf etdirə bilər. Termitasiya prosesinin gedişatında məlum ola bilər ki, bəlkə şu koridorun uzunluğu 40 kilometr deyil. Orada məsələlər çox fərqli istiqamətə gedə bilər. Çünki sərhədin o hissəsi də müəyyənləşməyibdir. Bizdə cəmi 12.7 kilometrlik hissə müəyyənləşib. O hissə hətta orada ermənilər post qoysalar belə Zəngəzurun girişində. O da şərti sərhəddə hələ ki. Hələ ki, onlar orada heç bir addım atmayıblar. Bizim tələblərimiz sərtləşir. Eskalasiya mühitində reaksiyamız kəskinləşir və eyni zamanda biz kommunikasiya xətlərlə bağlı daha geniş addımlar atırıq. Tutalım ki, biz bilirik ki, şimal-cənub koridorunun, tam əgər o Ermənistandan keçsə, yəni Ermənistanın canıb hissəsində relifi uyğun deyil axı onun üçün. Və o vaxtda orada çoxlu ekspertlər gəlmişdi, yanılmıramsa Çindən gəlmişdilər bir neçə il bundan qabaq. Baxdılar, gördülər ki, o investisiya yatırmağa da yeri yoxdur. Siz bilirsiniz ki, Ermənistan çox istəyir ki, Zəngəzur koridoru açılandan sonra onlar da Zəngəzurdan, Mehridən, Naxçıvan vasitəsilə İrəvana getsinlər. Bunun səbəbi ondan qaynaqlanır ki, Ermənistanın cənubundan yuxarı İrəvana getmək relyef baxımından bir o qədər də uyğun deyil. Biz şimal-cənub xəttində əgər bu koridoru işə salsaq, Ermənistanın iqtisadi izolyasiyası daha da dərinləşir. Biz istədiyimizi indiki məqamda almırıq. Sülh müqaviləsi deyək, anlaşması yoxdur. Zəngəzurdan maneəsiz keçid yoxdur. Sərhədlərin müəyyənləşməsi hələ ki bizim istədiyimiz kimi son nöqtəsində çatmayıb da. Amma biz çox vektoral siyasətimiz çərçivəsində Ermənistanın indiki vəziyyətin daha da ağırlaşmasına şərait yaradırıq. Bu isə Ermənistanın seçimindən qaynaqlanır.